Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiyəsi bloqer Orxan Ağayevdir. Bilirsiniz ki, bu yaxınlarda Vüqar Beləzərinin dəfn mərasimində insan izdiramı var idi və insanlarımız Vüqar bəyi son mənzilə yola salırdı. Allah qəlin qəlin rəhmət eləsin gözəl şairimiz idi. Və Azərbaycan hakimiyyəti nə edir bu günləri? Deməli, Rəşad Dağlanov, Pərviz Bülbüləni, Orxan Löşkatanov və Elşan Xəzəri günləri apardılar, cərmə elədilər, şəkillərini çəkdiriblər, payladılar. Burdan üzümü tuturam həminə o polis cislərinə və İlham Əliyevə. Aytdıbi İlham Əliyev. Sən hünərin çatıb Ramiz Mehdiyevi polisa gətirdirə bilmədin. Onun Hayat yoldaşı, əsil erməni olan Galinanı po po polis idarəsinə gətirə bilmədim. Eləcə də Sialvış Novruz, Ambusman Səbinə Əliyeva və Abel Məhərmov gətirdin. Hə, onu başa düşdüyüm. Abel Məhərmovun xalqdan oğurladığı pulları niyə alıb xalqa vermirsən? Ayxay. Bunlar hamısı sənin oyunundur. Amma Həgar Piləcərinin dəfnində iştirak edənlər, onlar toya bayrama getməmişdi. Onlar yas mərasiminə getmişdi. Və əgər bu pandemiya ölkədə varsa, qanun hamısı üçün eynidir. Meyxanaçıları həbs elədinsə, cərmələdinsə, deməli, Ramiz Mehdiyevdə, onun həyat yoldaşda, eşqəy Siyavuşda ambusmanda polisa aparılmalıdı. Orda cərimə olunmalıdı bunlar. Bunların cərimələrinə baxın siz Allah. 400 manat. Ha bu xalqın iliğini soquran Ramiz Mehdiyev, ya olsun Siyavuş Novruz, onun həyat yoldaşı, o 400 manat olarcsın nə puldur. Hə? Heç simitskap olur belə deyil. İlham Əliyev. Sən özün dəyişilməyənə kimi Azərbaycan xalqına rahatlıq yoxdur və Azərbaycan xalqına imkan heç vaxt verməyəcəksən ki, öz demokratiyasına qorsun və öz işğal olunmuş torpaqlarını azad ələsin. Sən xayinsən, sən köpəksən və sən Ukayshenka kimi ömrünə çox az qalıb. Otur dua edə biləm ki, xalq səni ayağının altına almasın. Amma alacaq.